Necəsiniz? Bugünkü videoda biraz fərqliliyə olacaq. Həmişə trailerdən və ya filmdən kəsintilər edirəm, editlər edirəm, amma bu dəfə eləməyəcəm. YouTube-la bağlı biraz problem var. İşəyirmiş. Bugünkü danışacağım filmin adı Break El Camino, Breaking Bad Story, Breaking Bad'in spin-off'u. Belə bir şey var ki, filmdə Breaking Bad'a baxmayanlar filmin içini anlamayacaq. Əgər Breaking Bad'a baxmayan varsa, niyə? Bəhanın nədir, niyə Breaking Bad'a baxmamışsan? Film mənim çox xoşuma gəldi. Yəni, dedim ki, Breaking Bad'a baxmayan varsa anlamayacaq. Yəni ki, filmdə o... personaj hazır şəkildə filmə qoyulub. Yəni ki, Jesse gedib elə bil o personajdan tanış olmur, demir ki, sən kimsən, nəsən və yaxud düşmən qazanmır. O düşmənlər, dostlar hamısı serial filmdə əvvəldən var, çünki serialın ardıdır. Seriallar ona görə baxmaq lazımdır. Baxmaq lazımdır. Kinoda birinci mən bu filmi lazımsız gördüm. Dedim, nəyə görə lazımdır? Fikirləşdim ki, pula görə eləyirlər. Çünki teatrda da olacaq, Netflix üzərində də qoyulacaq. Amma baxdıqca istəyirəm ki, belə bir şey lazımdır. Çünki Walter White'in hekayəsi qurtardı. Yəni, spoiler deyil, Walter White axırda gibərdi. Hekayəsi qurtardı, amma Jesse maşınla vurdu, getdi. Çıxdı, getdi. Hara getdi, necə getdi, nəyə getdi, onu bilmədik. Filmə baxanda fikirləşirsən ki, belə bir şey lazım imiş. Bilmirdim, lazımdır belə bir film, amma lazım imiş. İndi bu film mini serial şəklində də ola bilərdi. 5 bölümlük, 9-10 bölümlük də ola bilərdi, amma belə film də yaradı. Filmdə çoxlu köhnə şeylərdən də var, personajlar var. Hətta kino başlayan kimi görsən birini, belə təəccüblənirsən. Mən kim var, nə var, onu spoiler eləməyəcəm. Filmdə Jesse-nin hekayəsi yekunlaşır. Başa düşürsən, Jesse-nin motivasiyası falan, onu anlayırsan, çox flashbacklər olur. O sənə xatırladır ki, bu personaj nəyə görə belədir. İndi nədir, nə deyil, onu baxanlar bilər. Sonra filmi izləməyə dəyər, filmin kinematografiyası çox qəşəngdir, çəkilişlər falan, kadrlar, sonra bir kadrdan başqa kadra keçsəndə keçidlər falan çox qəşəng şey olub, alınıb. Filmdə belə çox şey gözləməyəsən də, belə partlayış falan, Jesse səviyyəsində, Walter White'in hekayəsi, Breaking Bad, Walter White səviyyəsində idi, o böyük şeylər olur, amma bu Jesse-nin özünə görə də böyük şeylər eləyir. Belə. Filmi izləyin, izləməyə dəyər, mənim çox xoşuma gəldi, hətta axırını gözlərim yaşardı, o dərəcədə çox təsir elədi. Dediyim ki, bu videoda biraz edit olmayacaq, YouTube-da problemlər var deyə. Amma gələn videolarda edit olacaq, montaj edib qoyacaq videoları. Kanala abunə olmağı unutmayın, qarşıdakı videolarda görüşünə dək, bye!